Salam balaca dostlarımız. Bugün Zeynoşa Kromi'dən hədiyyə almışıq. Aç baxaq. Zeynəb indi hədiyyəsini açacaq. Ona köməkliyi qardaşı Asiman edir. Zeynəb, bəyəndin hədiyyəni? Bəyəndin? Necədir? Qəşəngdir. Sən 8 Martını təbrik edirik Zeynəb. Neçə gözəl illərə əzizim. Açaq baxaq görək nə var içində. Çox maraqlıdır. Kiçik detallı hədiyyələr almışıq. Hədiyyəsi əslində Zeynəbin çoxdur. Sadəcə olaraq artıq özü başa düşür. Nəyi necə quraşdırmaq lazımdır artıq. Zeynəb necədir? Aç baxaq görək içində nələr var. O, nə qəşəngdir. Aha. Qəşəngdir, super. Kromidir. Əslində bu Krominin evidir. Ayca. Qəşəngdir. Yəqin ki, bu da evi bəzəmək üçün lazım olan əşyalarıdır. İndi Asiman. Evdir Zeynəb. Qəşəngdir. İndi bunun aça bilmirsən, ver qaqaşa, qaqaş açsın səncə. Denən qaqaş aç. Baxıram Zeynoş. Və sonra bugün başqa bir hədiyyə də aldıq. Sadəcə olaraq Zeynəb bu hədiyyələri açıb Krominin həkim dəsti, stomatoloq həkim dəstidir bu. Yoxsa həkim dəstidir. Yox, ümumi həkim dəstidir bu. Asiman, bunlar nədir? Tamam. Evə yapışdı. Evi bəzəmək üçündür yəqin olar stiker. Zeynəb, indi evi quraşdıraq, hə? Tamam. Aycan. Nə verim Zeynəb? Asiman oyuncaqların içindən başqa bir oyuncaq gətirdi, maşın gətirdi. Aha. Maşın gətirdi ki, evin qaracına lazım olar. Maraqlı fikirdir Asiman. Biz indi Zeynəblə Asiman birlikdə evimizi quraşdırırıq. Mən sizi daha yaxından çəkeyim. Görüm nə düzəldirsiniz burada. Ayca, ev düzəldirsən Zeynəb. Bu da o evdən, amma bu başqa evdir də Zeynoş. Bunun da evin içində olanlar o biri tərəfdə qoymuş. Ay, stoldu o Zeynəb. Oturacaqdı. Nədir baxım? Dolabdır, dolab. Sənin dolabından dur. Düşdü. Qaqa sənə kömək edir. Və Zeynəbə belə bir başqa bir hədiyyə də almışdıq. Bu da Krominin idi. Həkim dəstidir bu. Sağlamlıq üçün lazım olan bütün dəst burada var. Yəni ləvazimatlar. Krominin idi. Bu da buradadır. Tamam, al Zeynəb. Yataqdır Zeynəb. Yataq. Anne, baba.
Balaca uşaqların yatması. Bu günlük bu qədər əziz dostlarımız. Əgər Zeynəbin hədiyyəsini, Zeynəbin evini bəyəndinizsə, Zeynəbə abunə olmağı və bəyənməyi unutmayın. Hələlik.